Salam əzləyicilər, xoş gördük hər birinizi. Bugün iyunun 16-sı Füzuli bazarından hər birinizi salamlayıram. Hər birinizə təşəkkür edirəm videolarımıza baxdığınız üçün. Videolarımıza like verib, kanalımıza abunə olmağı unutmayın, zəhmət olmasa. Qardaş, salam mələk. Hər vaxtınız xeyir. Allah bazarınızı versin. Sağ olun. Damazlığına bərəkət. Sağ olun. Bu inəyin qiyməti neçəyə çıxır? 2200-ə. 2200-ə. Qardaş, neçənci qarın yanında? 3-cü qarın. 3-cü qarın. Nə qədər süd verir qardaş? 20 litr. 20 litr. Balası da dişidir. Balası da dişidir. Alan olsa inşallah aşağı yer olar. İnşallah. Qardaş, zəhmət olmasa bizim izləyicilər üçün bir dənə də əlaqə nömrəsi ver. 050. Bəli. 979. Bəli. 2812. 2812. Allah bazarınızı versin, damazlığına bərəkət. Buyurun, baxın əziz izləyicilər. Qardaş, salam öləşü. Əleyküm əsalam. Allah bazarı versin. Sağ ol, sağ ol qardaş. Damazlığına bərəkət. Sağ ol, minnətdarım qardaş, çox sağ ol. Bu dananın qiyməti neçəyə çıxır qədər? Bu dananın qiyməti qardaş 1550 manata deyirəm. 1550 manata deyirəm. Real klient olsa aşağı yuxarı eləmək olar. Qaqamın nə qədər əti olar təxmin, təmiz əti? Onlar da bir 130 kilo zət belə fikirləşirəm. Allah bazarı versin. Qardaş, zəhmət olmasa bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. 050. Bəli. 343 13. 343 343 13 050. Bu diyə də sizindir qardaş. Bu diyə də qonşunun da, hə, 630 manatı da onu deyir. Onu da çək. 630 manata deyir. 630 manata. Hə. Neçə aylıq olar bu təxminən? Aylığı olar da bəlkə də nə bilim, 9 aylıq, 10 aylıq. Bəlkə də bir yaş olar. Allah bazarınızı versin qardaş, damazlığına. Sağ ol qardaş. İnşallah izləyicilərimiz sizinlə əlaqə saxlayır. İnşallah, inşallah. Allah alanda satana da bazarınız. Sağ ol qardaş, sağ ol. Həm salam öləkü. Salam, salam. Allah bazarınızı versin. Damazlığına bərəkət. Bu inəyin qiyməti neçəyə çıxır? 1100 manat. 1100 manat. Həm nə qədər süd verir? Göyə bağlasan 10 litr. 10 litr. Neçənci balası yandaş bala? 6-cı balasıdır, erkək bala. Buyurun, baxın əzizləyicilər. Həm zəhmət olmasa bizə bir dənə də əlaqə nömrəsi ver. 527. Molalli ilə. 527. 45-31. 45-31. Əmimizin əlaqə nömrəsi. Allah bazarı versin əmi, damazlığına bərəkət. Qardaş, salam öləşir. Allah bazarı versin. Damazlığına bərəkət. Bu dananın qiyməti neçə çıxır qardaş? 1240 manat deyirəm, verin. 1240 manat deyirsiniz, altısı yoxdur. Altısı yox. Bəs bu dananın qardaş? Hansı? Bu dananın. 1100 manat deyirəm, altısı. 1100 manat. Sağlanma vəziyyətinə deyirəm. Qardaş, bunların təmiz əti nə qədər olar təxminən bu dananın? Babanın 140 kilo. Bunun? Bəs bunun nə qədər var? Səbunda gələrdə 115-də. Qardaş, Allah bazarı versin, damazlığına verəcək. İnşallah satarsan. Əziz izləyicilər, bax, belə bir erkək danalar var. Əmimiz 500 manatdan deyir.
Həm salam mələkü. Salam. Allah bazarı versin. Sağ ol. Damazlığına bərəkət. Sağ ol, sağ ol. Bu dananın qiyməti neçə çıxır həmin? 620 manat. 620 manat. Neçə aylıqdır həmin bu? 4. 4 aylıq. Allah bazarı versin həmin, damazlığına bərəkət. Allah köməyin olsun, çox sağ ol. Əzizlər, əzizlər, bax belə bir erkək dana var, əmmi 857-dir. Buyurun, bax. Köşkü ver aparat.